Yaxşı da bəs düşür buca. Möhtərəm prezidentimize müraciət edirəm. Bax bu cənablarım, bu bax əskər analardır hamısı. Bax bu cəmaatımızın 5 ildir bizim kəndə su çəkilir. Ancaq çəkilib başa çatmır. Bax o çəni gətirib qoyublar ora. Su çəkilib yenə. 500 metrə məsafə qalıb onu çəkmirlər. 5 ildir qalmışıq susuz. Şələrin yarısını su çəkiblər, yarısı qalıb. Bizim məhəllələrdə məsələn burada heç su yoxdur. Yaxşı bu nə deməkdir? Biz yayın ortasında biz qalıq susuz. Yay olur. Bu dəmir qutudan istifadə edirik. Onda da yayda olmur. Bütün past içir. Elə bir su da işlətdirik ki, o suyu heç nətə malı içmək üçün. Analizi elətdirmişik, suyu heç içməyə yararlı deyil bu su. Dəqiqəsi tam olmaz. Bu su hələ özü başdan yana dizinteriyyədir. Xahiş edirik, bizə yardım.